Bəli, hər vaxtınız xeyir, Tural. Sizin də qeyd etdiyiniz kimi, bugün Qazaxıstanda səfərdə olan Milli Məclisin sədri Sahibə Qafarovanın rəhbərlik etdiyi parlament nümayəndə heyəti Nursultan şəhərində bir sıra rəsmi görüşlər keçiribdi. Amma ilkin olaraq Azərbaycan nümayəndə heyəti paytaxtın əsas simvolu sayılan Baytarek monumentində oldu. Daha sonra isə nümayəndə heyəti Qazaxıstan Parlamenti Məclisinin sədri Nurlan Niqmatullin ilə və Qazaxıstan Respublikasının Parlamenti Senatının sədri Maulin Aşınbəyev ilə iki tərəfli görüşlər keçirdi. Görüşlərdə iki ölkə parlamentləri arasında qarşılıqlı münasibətlərdən söhbət açıldı və gələcək əməkdaşlıq məsələləri müzakirə olundu. Və qeyd edim ki, bundan başqa gün ərzində Azərbaycan nümayəndə heyətinin Qazaxıstan prezidenti Kasım Jomart Tokayev ilə və Qazaxıstanın birinci prezidenti Elbasi Nursultan Nazarbayev ilə görüşləri də nəzərdə tutulubdur. Həmçinin Milli Məclisin sədri Sahibə Qafarova Qazaxıstana rəsmi səfəri çərçivəsində Lev Qumilyov adına Avrasiya Milli Universitetinin tələbə və professor müəllim heyəti ilə də görüşlər keçirəcək və hətta universitetdə çıxışı da planlaşdırılır. Bildiyiniz kimi, Lev Qumilyov Universitetində həmçinin Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyev adını daşıyan auditoriyada var və nümayəndə heyətinin bu auditoriyada da yaxından tanışlığı nəzərdə tutulubdur. Səfər bugün gün ərzində davam edəcəkdir və sözsüz ki, səfər barədə ən son məlumatları ATV xəbərin növbəti buraxılışlarında təqdim etməyə çalışacaq. Hələlik isə Qazaxıstanın paytaxtı Nursultandan çatdırmaq istədiklərim bunlardan ibarətdir. Təşəkkürlər Zakir. Hörmətli izləyicilərimiz, qeyd edək ki, bizimlə birbaşa bağlantıda Qazaxıstanda olan xüsusi müxbirimiz Zakir Musayev idi.